Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun oğlu Tale Heydərovun Britaniyada təsis etdiyi Avropa-Azərbaycan cəmiyyəti bağlanıb. Bu haqda məlumatı BBC Azərbaycan yayıb. 2008-ci ilin iyul ayında təsis olunan şirkətin bağlanması sənədlərdə də öz əksini tapıb. Sənədlərə əsasən Avropa-Azərbaycanlıları cəmiyyəti adı ilə qeydiyyatda olan təşkilatın bağlanmasına dair qərar bu il iyul ayının 6-sında verilib. Təşkilatın keçmiş direktoru Lionel Zetter BBC News Azərbaycana şərh verməkdən imtina edib. Qurum Britaniyada və bir neçə Avropa ölkələrində Azərbaycana dair tədbirlər təşkil edib və şirkətin adı Azərbaycana qarşı korrupsiya iddialarında hallanıb. 2013-cü ilin mayın 31-də təşkilatın direktorları Tale Heydərov və onun kiçik qardaşı Nizat Heydərov qurumun direktoru vəzifəsindən çəkilmişdilər. Onlar onu Lionel Zetterə ötürmüşdülər. Təşkilat bağlanandan sonra onun Londonda yerləşən binası artıq satışa çıxarılıb.